Şəki rayon Mərkəzi Xəstəxanasının reanimasiya şöbəsində müalicə alan rayonun Daşüz kənd sakini 45 yaşlı Müşfiq Şabanoğlu Şabanov xəstəxanada ölüb. Müşfiq Şabanov sentyabr ayının 2-sində atdan yıxılaraq ağır qapalı kəllə beyin travması alaraq xəstəxanaya yerləşdirilmişdi. Olunan müalicələrə baxmayaraq həkimlər xəstənin həyatını xilas edə bilməyib. Faktla bağlı Şəki rayon prokurorluğunda araşdırmalar başlanılıb. Qurban Vidadoğlu, Eqiz Abdurrahmanov, Rəhman Həkimzadə, Dünya TV.